Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən əsas çıxışıma başlamışdan əvvəl bir nəfərə cavab vermək istəyirəm. Bir neçə gün bundan öncə Yerevanın mərkəzi küçələrinin birində bir erməni dılğırı Jirar Səfilyan adlı bir nəfər Azərbaycan xalqına, bizim ünvanımıza çox hədiyan sözlər demişdi. Çıxışı da erməni dilində olmuşdu, amma arxasında bunun rusça tərcüməsini verirdilər. Mən də çıxışımı eləyəcəyim Azərbaycan dilində, amma ona aid olan hissələri deyəcəyim rus dilində. Все нормальные люди произошли от обезьян, а армяне произошли от осла, потому что их предки были ослами. Sonra deyir ki, Azərbaycan yeryüzündən silinməlidir. Azərbaycan xəritədən silinməlidir. İndi mən deyirəm, Ermənistan yeryüzündən silinməlidir və silinəcək inşallah. Ona görə ki, batamışdım, Erməni, Eto Urodstva Mira. Bunu çox istəyərdim, fikir versin. İndi mən çıxışam başlayıram əsas çıxışıma. Siz mənə deyə bilərsiniz ki, mən nəyə görə həmişə çıxış eləyəndə Böyük Fransa İnqilabından misallar gətirirəm. Ötən səfər çıxış eləyəndə mən Böyük Fransa İnqilabının necə deyərlər, iştirakçılarından olan Jean-Paul Marat'dan misal çəkmişdim. İndi də misal çəkəcəyəm Maximilian Robespierre'dan. Robespierre də Böyük Fransa İnqilabının yetişdirmələrindən olub, şəxsiyyət olub, deputat olub, hüquqşünas olub. Onun bir sözünü mən istəyərdim ki, nəzərinizə çatdırım. O, bir çox gözəl bir söz deyib. Bu sözü, bunu oxumuşam uşaq vaxtında, yəni ilk gənclik illərində oxumuşam. İndiyə kimi bu söz mənim, necə deyirlər, qulağımda qalıb. Deyir, filankəs çox təhlükəli adamdır. Soruşurlar, təhlükəsi nədən ibarətdir? Deyir, bu adam yalancıdır və yalan danışır. Və öz yalanlarına özü inanır. Bir adam yalan danışıb, öz yalanlarına inanırsa, bu adam təhlükəlidir. Təsəvvür edirsiniz. Mən bunu əlaqələndirmək istəyirəm. Hakimiyyət yalan danışır. Və öz yalanlarına özü inanır. Bu təhlükəli deyil. Birisi, bir daha aşağı çıxmaq istəyirəm. Hər hansı bir kapitalın kökündə, Hər hansı bir biznesin kökündə, kapitalın kökündə kriminal dayandığı kimi, hər hansı bir siyasətin də kökündə yalan dayanır. Hər şey yalandan başlayır. Bu yalan qəbahət deyil. Yalana inanmaq, bir adam yalan danışır və öz yalanına özü inanırsa, bu təhlükədir. Amma ondan da böyük təhlükə var ki, bunun ətrafındakılar, həmin hakimiyyətin ətrafındakılar, bilirlər ki, hakimiyyət yalan danışır və bunun yalanlarını Gülə-gülə xalqa həqiqət kimi sırıyırlar. Bax, bu daha təhlükəlidir. Mən deyərdim ki, birincidən Maximilianın dediyindən də, Maxim Robespierre'nin dediyindən də təhlükəlidirlər. Çünki, məsələn, götürək belə, o bizim uçana qaçana macal verməyən deputatlarımız, hamın ağzına vuran deputatlarımız, deyirdilər ki, bizim işğal altında olan heç bir ərazimiz yoxdur və Rus da sülh məramlıdır. Bir dəfə debatda mən baxdım, bir nəfər dedi ki, sülh məramlı deyil, işğal məramlıdır. Dedi, yox, sülh məramlıdır. Hindu uçana qaçana macal verməyən deputatlar niyə çıxıb televizora demirlər ki, bizim respublikamız bugün üç dillidir. Çünki respublikanın bir hissəsində danışılır erməni dilində, bir hissəsində rus dilində, bir hissəsində Azərbaycan dilində. Bu niyə demirlər? Hətta prezident özü dedi ki, bəli, rus qoşunları bir qədər nalayıq hərəkət edirlər, ondan sonra bunlar susdular. Amma dünənə qədər deyirdilər ki, rus qoşunları sülh məramlıdırlar. Rus qoşunları sülh məramlıdırlar. Mən bir nəfər də cavab vermək istəyirəm buradan. O bir nəfər var idi, tez-tez deyirdi ki, rus qızıl yumurtlayan toyuqdur, biz niyə həmən toyuğun başını kəsməliyik? Sonra dedi ki, xalq nədən narahatdır, niyə nigarandı? Axı, biz qələbə qazanmışıq. Xalq niyə sakitləşmir? Belə bir ifadə işlətmişdim. Mən çatdırmaq istəyirəm o adam nəzərinə ki, o sakitləşə bilər. Çünki Laçına və Kəlbəcərə gələn rus qoşunları onun öz dayılarıdır. Dayısı oğlanlarıdır. Çünki bu adam, bu deyən adamın anası rusdur.
Mən ona görə həmişə demişəm ki, həm sosial şəbəkədə, həm qəzetlərdə, həm digər yerlərdə demişəm ki, qan qarışığı olanları yaxın buraxmaq olmaz. Onlar milləti çaşdırırlar. İndi bu, necə deyərlər, Dağlıq Qarabağda elan olundu rus dili. Biz buna heç bir reaksiya vermədik və demədik ki, bu nə məsələdir, ay Putin, bu nə məsələdir? Və biz demədik ki, rus qoşunları nəyə görə özünü azğın apardılar? Və biz demədik ki, nəyə görə bunlar belə eləyirlər? Nəyə görə rus dilini elan elədilər və bizim o deputatlardan bir nəfər də olsun reaksiya bildirmədi? Amma əksinə deyirdilər ki, yox, işğal altında torpağımız yoxdur. Mən başa düşə bilmirəm. İşğal altında torpağımız yoxdursa, nəyə görə biz, necədir, bizim torpağımızda rus dilində elan olunsun? Əgər torpaq mənimkidirsə, orada qalq rus dilində elan olunmasın. Torpaq mənimki deyilsə, onda çıxıb desinlər ki, işğal altında torpağımız qalıb. Biz özləri özlərini inkar edirlər. Bu da bunların savadsızlığını bildirir. Bu azmış kimi, mən eşitdiyimə görə, dəqiq bilmirəm, eşitdiyimə görə biz Dağlıq Qarabağa qaz veririk və işıq veririk. Bilirsiniz, orada sayqac yoxdur. Həmin Dağlıq Qarabağa ki, biz veririk, qaz veririk, işıq veririk. Burada sayqac yoxdur, sayqaclar dağıdılıb, özlərə deyən kimi. İndi biz buraya işıq veririk və qaz veririk. Mənə çox maraqlıdır. Görəsən, bunlar pulu hara ödəyirlər? Bizdə mənim başıma gəlmişdi. İki gün mən gecikdirmişdim işıq pulunu. Kəsmək istəyirdilər işığı. Sonra dedim, bunu siz özünüz gez vermişsiniz. İndi mən bilmək istəyirəm. Görəsən, bunlar hansı valyutu ilə verəsidirlər? İşıq pulunu və qaz pulunu. Əgər sayqaz yoxsa. Azəri qazdan gedib bura qoyasıdırlar sayqaz. Belə cəsarət yoxdur. Bizdə geçsinlər Xankəndinə və digər yerlərə. Digər işğal olunmuş ərazilərə getmək bizdə cəsarət yoxdur. Və yaxud da Azərişiqdan gedəsidirlər. Bizdə heç cəsarət də yoxdur. Bizim pulumuz bizim cəsarətimiz pulumuzun imkanına qədərdir. Bəli. İndi mən bir şey bilmək istəyirəm. Bunlar göndərirlər və hətta sakitləşdirmək istəyirlər milləti ki, biz erməniləri özümüzdən asılı eləmək istəyirik. Ona görə bunu veririk. Bu yalanları başqa yerdə danışın. Bilirsiniz, millət 28 ildir yalan eşidir millət sizdən və ona görə də heç bir sözünüzə inanmırıq sizin. Nə qədər desəniz inanmırıq sizə. Bir dəfə yalan danışdınız ki, artıq Azərbaycan əskərləri gediblər Xankəndinə alış-veriş edirlər. Özə şəkildə keçmişsiniz, arxadan çəkirsiniz. Və deyən yoxdur ki, qəzət də bunu verirdi. Bunlar hansı pulla alış-veriş edirlər, nə dildə alış-veriş edirlər və hardan bilirlər ki, harda nə satılır, axı bütün reklamlar gedir erməni dilində. Bilirsiniz, cəmadı qoymuşsa səfəh yerinə. Bəlkə də özünüz o səviyyədəsiniz, elə bilirsiniz, xalq da elə bilirdi. Xeyr, xalq çox ayıqdır. Sonra dediniz ki, getdilər alış-veriş edədilər, gəldilər, şad xəbər belə gəldi, artıq xan kəndinə gedirik, xan kəndinə getmək bizə cəsarət yoxdur, qoymurlar. Daha doğrusu bizim əskərlərimiz cəsarətlidir, bizim əskərlərimiz döyüşkəndir. Amma onları saxladılar ki, bu həddə qədər gedə bilərsiniz, ondan artıq gedə bilməzsiniz. Sonra dediniz ki, türk qoşunları gəldi, 60 nəfər belə getdi, mənə də bir yalan məlumat verdilər ki, 38 nəfər gəlib, nə oldu bəs? Bunu da dünənlərim Margarita Simonyan deyir ki, Azərbaycan xalqı o qədər naivni xalqdır ki, sadəlöv xalqdır ki, hələ indiyə kim bilmir ki, türkün bir addımı ora atılmayıb. Bir nəfərin addımı elə atılmayıb. Bunu Margarita Simonyan deyir. Sizin yalanlarınız get-get ifşa olunur. Hardan oldu belə şeylər? Nəyə görə bu yalanlar deyirsiniz? Çıxış edir Margarita Simonyan. Deyir ki, Putin çox müdrik adamdır, Putin bilir nə etmək lazımdır, Putin sakit durmuşdur, Putin hara, Putin Rusu qoyarmı ki, üzr istəyirəm, Putin qoyarmı, Türk gəlsin. Özü belə deyir, heç Putin qoyarmı ki, Türkün ayağı deysin Qarabağa. Belə çox özünü arxayın danışırdı bunu. Mən bir qədər tarixə qayıtmaq istəyirəm. 100 il bundan əvvəl, 1920-ci ildə, Qubada, Şamaxıda, Bakıda, Erməni bizim əhədimizi kəsmişdi. Rusla birləşib. Genosid edirdilər bizə. Qırğın dalıcan gedirdi. Rusla erməni birləşib bizi məhv edirdilər. O zaman təzə qurtarmışdı Birinci Dünya Müharibəsi. 18-ci ildə üzr istəyirəm. Təzə qurtarmışdı Birinci Dünya Müharibəsi. Türklər torpaqlarının çox hissəsini itirmişdilər.
məğlub olmuşdular bu müharibədə. Am buna baxmayaraq, yaralı əskərlərlə bərabər belə gəldilər, bizi erməninin, rusun əlindən aldılar. Bu hadisənin üstünə ötdü təxminən 30-40 il. Biz film çəkdik. 65-ci ildə, 66-cı ildə, səhv eləmirəmsə. 26-lar filmini çəkdik və orada biz göstərdik ki, təsəvvür edin, Türkiyə gəlib bizim neftimizə və Şamiyan Qafqazın qartalıdır, bizi xilas elədi bu işğalçılardan. Biz film çəkdik, göstərdik. Utanmaz, utanmaz. Bunun da üstünə ötdü bir 6-7 il, biz Şamiyana heykəl qoyduq. 70-ci ildə, 70-ci illərdə belə. Şamiyana heykəl qoyduq. İndi heç istisna olunmur ki, 30 ildən sonra, 40 ildən sonra, 30-40 il bilirsiniz, tarixin bir anıdır. 30-40 ildən sonra bəlkə də Arayik Arutuninə heykəl qoydular. Həmən o, necə deyərlər, Dağlıq Qarabağda. Və desinlər ki, Dağlıq Qarabağın xilaskarıdır, qartalıdır. Və Rus qoşunlar ki, gəldilər, o, Muradiyandı kimdir, Arustan Muradiyandı heykəl qoysunlar, desinlər ki, azad edici ordu gəldi. Azad, bizi azad elədi. Kimdən azad elədi? Bilirsiniz, Türk hər devirdə bizi xilaskarımız olub. Hər devirdə bizi xilas eləyib. İndi nə oldu? Nəyə görə Türk gəlməsin bu saat bura? Biz nəyə görə istəmirik Türkün gəlməsini? Mən başa düşə bilmirəm. Axı nəyə görə? Türk bu müharibədə bizim əskərlərimiz qələbə qazandı. Bilirsiniz, müharibədən sonra, 41-45-ci müharibəsindən sonra Jukov belə bir söz demişdi. Kitab olmalıdır məndə. Bu müharibədə nə Stalin qələbə qazanıb, nə mən, nə Rakosovski. Bu müharibədə qələbə çalıb bizim əskərlərimiz, qəhrəman əskərlərimiz. İndi bizim qəhrəman əskərlərimiz, döyüşkən əskərlərimiz, müzəffər əskərlərimiz qələbə qazandı, qələbə çaldı. Özü necə? Türkiyə bunları hazırlaşdırdı, Türkiyə bunları örgətdi, taktikanı verdi, necə döyüşmək lazımdır, hardan atmaq lazımdır, necə vuruşmaq lazımdır, hamısını Türkiyə örgətdi. Əgər Türkiyə bizi örgətməsədi, inandıram, yenə biz döyüşə bilməyəcək. Rusun ümidinə qalmışdıq biz. İndi Rusdan qutara bilmirik. Nəyə görə? Həmişə şərhlərə baxıram, sizlər mənə sual verirsiniz. Bu səfər üzr istəyirəm, icazə verin, mən sizə sual verim. Biz kimdən müharibə eləyirdik? Bu 44 gün müharibə kimdən olub? Erməni ilə olub, onu bilirəm. Amma hansı ölkə ilə olub müharibə? Onu bilə bilmirəm mən. Hansı ölkə ilə? Erməni deyirdi ki, Ermənistan daha doğrusu, deyirdi ki, mən müharibə eləmirəm. Dağlıq Qarabağ müharibə eləyir. Biz də, bizə sonra bomba attı. Biz də buna cavab vermədik ki, nəyə görə? ODKB-nin üzvüyük biz. Erməni daha doğrusu. Biz ODKB-ya ata bilmərik, heç nə bilmərik. Biz dururuq kənarda. Deməli, biz Dağlıq Qarabağla müharibə eləyirdik. Belə çıxırdı. Yaxşı, əgər Dağlıq Qarabağla müharibə eləyirəmsə mən, onda nəyə görə üç tərəfli sazişə erməni gəlib qol çəkir? Əgər mən erməni müharibə eləmirəmsə, Ermənistanla müharibə eləmirəmsə mən, Ermənistanla, onda nəyə görə Paşinyan gəlib qol çəkir? Əgər mən Dağlıq Qarabağla müharibə eləyirəmsə, deməli, müharibə mənim ərazimdə gedir. Əgər müharibə mənim ərazimdə gedirsə, mən buna müharibə yox, buna deyilər vətəndaş müharibəsi deyərlər. Əgər mənim ərazimdə gedirsə, mən belə oxumuşam, məni belə öyrədiblər. Universitetdə, məktəbdə, universitet aspiranturada, mən belə öyrənmişəm, belə öyrədiblər ki. Əgər burada, necə deyirlər, mənim ərazimdə müharibə gedirsə, mən vətəndaş müharibəsidir bu. Yox, əgər mən Ermənistanda müharibə eləyirdimsə, Ermənistan mənə bomba atanda, mən niyə onu atmadım? Ona görə atmadım ki, bu necə deyirlər, ODKB-nin üzvüdür, hə? Ona görə. Axı onun ODKB-nin Ermənistandan başqa digər üzvləri də var. Əgər onlardan biri mənə bomba atsaydı, mən yenə atmaq ixtiyarım yox idi. Çox qəribə belə mənasız sözlər deyirsiniz siz. Əgər Paşinyan qol çəkirsə, deməli mən Paşinyanla müharibə eləmişəm, Ermənistanla müharibə eləmişəm. Bu çox çalpaşıq məsələlərdir. İndi isə mənim ərazimə gəlib girib Rus qoşunu. Mən onda belə başa düşdüm ki, mənim ərazimə Rus qoşununun girməsindən ötürü Ermənidən razılıq almaq lazım idi də. Mən belə başa düşdüm. Erməni nəyə imza atıb? Erməni imza atıb ki, Rus qoşunu gəlsin, girsin Azərbaycan ərazisinə. Bilirsiniz, çox gülməlidir. Paşinyan nəyə görə qol çəkməlidir?
Bunu mənə xahişim izah edin. Paşinyan qol çekib ki, mən icazə verirəm Rusiyaya ki, Rus qoşunları gəlsin geçsin Azərbaycana. Və sonra Paşinyan qol çekməyib ki, Türk qoşunları bura gəlsin. Mən belə başa düşdüm. Əgər mən Ermənistanla müharibə eləmirəmsə, deməli Dağlıq Qarabağla müharibə eləyirəmsə, onda Arutyunyan gəlib qol çekməliydi. Yox, əgər Paşinyanla mən müharibə eləyirdimsə Ermənistanla, orada o mənə atdığı kimi ona cavab verə bilərdim. Yox, əgər Rusdan qorxuramsa, onda nəyə görə Rus öz qoşunlarını salmalıdır mənə lazımə? Əgər mən düşmənəmsə Rusa. Burada o qədər suallar çıxır ki, mən bilən heç özləri də bilmirlər nə edirlər. Deməli, Rusun bura girməsindən ötürü ancaq erməni imzası lazım idi. Türkün və Türkdən də ola bilsin ermənidən razılıq alıblar. Ay erməni, icazə verirsən ki, Türk gəlsin bura girsin, yoxsa yox. O da deyib, yox, mən icazə vermirəm. Ona görə Türk bura həndəvərinə hərlənə bilmir. Erməni icazə vermir. Mən belə başa düşdüm. Bunu erməni politologlar da bunu deyir. Xızmalyan da bunu deyir. Bunu deyir Aleksandr İskenderyan da bunu deyir. Bunu deyir Gabriel Ayvazyan da bunu deyir. Və mənim 2-3 nəfər məmurum getmişdir Dağlıq Qarabağa, onu gizlətdilər bizdən. Demədiniz. Amma Ermənistanın Fövqəladə Hallar Naziri gəlir, gedir. Xarici İşlər Naziri gəlir, gedir. Balasanyan ordu hazırlayır orada. Bizdən intiqam almağa, revanş götürməkdən ötürü biz səsimizi çıxartmırıq. Biz demirik ki, ay Rus, bu niyə belə eləyir? Və biz hətta orada Rus dili elan olundu, biz onun səsimizi çıxartmadıq. İndi o deputatlara üst tutub deyirəm, durub çıxış eləsinlər, desinlər ki, bizim üç dili respublikamız var. Respublikamız üç dillidir, erməni, Rus və Azərbaycan. Tez-tez bir məsələni deyirik biz, daha doğrusu iqtidar nümayəndələri. Deyirlər ki, naşı siyasətçilər. Mən də bunu, siz naşı dedikcə, mən naşı sizə deyəsiyəm. Çünki həmən naşı siyasətçilər 28 il bundan əvvəl Rus qoşunlarını buradan iti qovan kimi qovmuşdular. İti qovan kimi. Amma biz iti qovan kimi qovduqlarımızı çağırdıq. Bəlkə çağırmadıq. Dedilər, biz gəlirik, siz kimsiniz? Biz dedik, həm buyuruz, buyuruz. Ləbbet dedik Rusun qarşısında. Bu bir. İkincisi, bizim dədəbba torpağımızdan, Dağlıq Qarabağdan, Aran Qarabağdan ermənilər bizi qovdular. Biz qovulub gəldik. Sığındıq, gəldilər, sığındılar Bakıya, digər yerlərə, Türkiyəyə, Moskviyazadan. Sonra müharibə olanda biz dedik ki, erməniləri iti qovan kimi qovmuşuq. Həmən o iti qovan kimi qovduğumuz ermənilər təzəngindən qayıtdılar. Bəlkə də biraz da artıqlaması ilə qayıtdılar. Hal-hazırda 20 minə qədər cavan kişi xeylağı var orada, əli silah tuta bilən. Onlar da gəliblər. Bunu mənə düşünürlər görək, bu bizim deputatlar, işğal altında torpağımız yoxdur bizim. Nəyə görə belə danışır? Özlə, bilirsiniz, şuursuz-şuursuz, gülümsəyə-gülümsəyə bunu deyirlər. Adamı dəhşət götürür ki, sən doğrudan mı milli faciəni bilmirsən? Çünki bilirsiniz nəyə görə bunu deyirlər? Çünki bunların mandatları, mövqeyləri, hər şeydir. Bunların namuslarıdır, bunların vətənləridir, bunların millətləridir. Bu, Nazaryanı buraxa azad eləyəndə, Maral Nazaryanı, heç kim səsini çıxartmadı ki, bu üzr istəyirəm min dəfə, erməni əxlaqsızı niyə buraxdınız siz? Axı, ən azı mən demişdim, 10-15 Azərbaycanı öldürmüşdü. Amma mən heç gözəl bayramlının üzünü görməmişəm, rəhmətliyin. Bir saat üzünü görməmişəm, bir dəqiqə üzünü görməmişəm. Amma ona üçün iş verdiniz. Belə çıxır ki, Azərbaycanı öldürmək olar, onu azad eləmək olar. Amma iqtidara naxələf söz desən, səni tutarıq biz. Xoşa gəlməz sözsən, səni tutarıq, çürüdərik səni həbsxanada. Amma Nazaryanı azad elədik, Gülkisəhnə azad elədik. Arxasından su da atdıq ki, ay Nazaryan, Maral, get bir də gəl. Təsəvvürün ki, 15-20 Azərbaycanlını öldürüb, bunu buraxdıq biz Gülkisəhnə. Təsəvvür eləyin, nə qədər ermənini buraxmışıq biz, amma siyasi məhbusları azad eləmirik biz. Bilirsiniz nəyə görə? Ona görə ki, siyasi məhbuslar xoşa gəlməyən sözlər deyirlər bunlara görə. Amma erməni dılğırlarını və erməni əxlaqsız qadını biz buraxırıq. Siz gedə bilərsiniz. Siz gedin, bir də gəlin. Biz onları nəyə görə buraxdıq? Bilirsiniz, mən əsirdə görmüşəm, döyüşkəndə görmüşəm, satqında görmüşəm. Bunları mən görə-görə gəlirəm. İndi məsələ bundadır ki, biz onları azad edirik buradan. Neçə nəfər erməni əsrini buraxdıq? Yaxşı deyə əsrləri dəyişirlər. Amma bu snayperi dəyişmək, bilirsiniz, snayperi vermək bu günahdır. O, bu siz nə deməkdir? O neyniyib ki? Azərbaycanını öldürüb də. Bizim iqtidar nümayəndələri fikirləşir. Onu azad edənlər. O nə pis iş görüb, nə qəbahət iş görüb ki? Azərbaycanını öldürüb də. 10-15 Azərbaycanını ölə də bilər. Ölsün. Təki bizim dalımızla danışmasın. Bizim, necə deyək, mövqeyimizə toxunmasın. Onların fikrini ancaq budur.
Ölən ölsün də, nə olar? Və təsəvvür edin ki, o əskərlərimiz ki vardı, qəhrəman, müzəffər əskərlərimiz, getdilər döyüşə-döyüşə. Bəlkə də Stepanakertə də girmişdilər. Onsa inanmıram mən ki, həmin günü qol çəkildi, nə bilim, nə oldu. Yox, bəlkə də çoxdan durub orada gözləyirdilər. Onu Putin bilir. 28 il gözlə mövqeyində durmazlar. Müharibənin döyüş şərtləri var. İntiqamın döyüş şərtləri var. Bir ay, iki ay, üç ay, yarım il. 28 il durmaz o gözlər mövqeyində. Mən bilirəm nə zaman başlamaq lazımdır. Yox. Putin bilir nə zaman başlayıb, harada bitirmək lazımdır. Bu bir. İkincisi, bilirsiniz, xalq həqiqətən sizdən narazıdır. Mən başqa məsələlərə toxunmaq istəyirəm. Bilirsiniz, mən toxunmaq istəyirəm bu miting məsələsinə. Miting deməli ayın 8-də də oldu, bayaq demişdim, bir də ayın 19-unda. Bilirsiniz, bu bizim polislər güya ki, çox mədəni davranırlar. Güya, təsəvvür, misal var deyə, hoha var dağa qaldırar, oha var dağdan indirər. Bunun sifətlərindən nə yağır? Xahiş edirəm tərkin ərazini, xahiş edirəm, o xahiş edirəm kəlməsini elə bilir ki, üzr istəyirəm ifadəmə görə, orada olanların hamısını üzr istəyirəm, üzüm ayağınızın altında, sanki iti qovurlar. Durun, durun, xahiş edirəm, durun, durun. Xahişi deyir əmir kimi, xahiş edirəm durun buradan. Ərazini tərk edin, ərazini boşaldın, sən kimsən axı? Sən kimsən? Niyə ki, icazə vermirsən ki, mən narazı olduğumu bildirim? Doğrudan siz bilmirsiniz ki, 95-96% millət sizdən narazıdır, sevmir sizi. Siz qəsdən, bax, mən çıxıram, baxdım, görün, Tarqovunu bağlamışsınız, Zeyvin küçəsini bağlamışsınız. Avtobusların gəliş-gəliş icazə vermirsiniz, 9 gün cəmatı evə salmışsınız. Buna da gələsiyəm mən. Nəyə görə? Niyə belə zülüm verirsiniz? Təsəvvür edin, polis adamları dağıdır, özə sifətindən bir zəhərmar yağır. Durun, durun, tərk eləyin. Xahiş edirəm, ərazini boşaldın. Sən nə, kimsən mən ərazini boşaltmalıyam? Mən sözümü deyə bilmərəm, mən narazıyam axı. Mən nə zaman sözümü deyə bilərəm? Bilirsiniz, bizim millət sakit millətdir, yazıq millətdir, gözqıpıq millətdir. Özündən böyüyü nə dediyini bu Quran ayəsi kimi qəbul edir. Əgər məndən vəzifədə böyüdürsə, mən bunu qəbul edirəm Quran ayəsi kimi. Amma deyən yoxdur ki, axı nətər olub bu virus dediyiniz ki, anlayış ki var. Bu həftənin 5-ci, 6-cı, üzr istəyirəm, 6-cı Vıxadno günü üzə çıxır da, ona görə bütün avtobuslar işləmir. Cəmaat məcbur taksi ilə, taksi pul da yoxdur, cəmaatı qəsdən uzaqlara atmışsınız, birini Masazırda, birini Qaradağlı, Sovetskin şəhərin mərkəzində uçurulmalı evlər idi, doğrudur, uçurulmalı idi bunlar. Köhnə evlər idi, pis, bərbat halda idi, amma bunları evdə verin, deyək ki, mərkəzdə verin, elə vəziyyətdə ev verirsə bunlar ki, tək şəhərə gələ bilməsinlər. 9 gün siz cəmaatı saldınız evin içinə. Bu da bir yana qalsın. Nə eksperiment qalmayıb xalqın başına gətirməyəsiniz. Sərt karantin baş üstə. 2 gün evdən çıxmayın baş üstə. Zibil atmağa gedəni siz 2 gün karantin vaxtı. 7 nəfər polis düşüb bunu döyür. Özə intizamı dəvət edirlər bu adama. Təsəvvür edirsiniz. Maska olmalıdır. Nə bilim, nə etməlisiniz. Evdən çölə çıxmayın. SMS. Bütün eksperimentləri bizim başımıza gətirdiniz. Hamısını biz gedirik. Amma bir nəfərdən durub demir ki, Oqtay Şirəliyev Bezdarlının birisidir. Onu rədd edin oradan. Apara bilmir. Operativ qərargah çıxır, sözünü deyir. Bəli. Deyən yoxdur ki, malicə eləyə bilmirsiniz siz. Nəyə görə eyni bizlə Ermənistan arası nə qədərdir? Bizlə Gürcistan arası nə qədərdir? Nəyə görə burada aşağı düşür, bizdə yuxarı qalxır? Onu deyən yoxdur. Özünüz qəsdən şərait yaradırsınız. Bilirsiniz, bir dənə şey deyim. Əgər həqiqətən bu, heç kim inkar edəmir, virus var, doğrudur. Amma put da sizin əlinizdədir. Əgər, necə deyərlər, cəmaat narazını bildirərsə, pultu basırsınız, virus qalxır yuxarı. Yox, əgər cəmaat belə sakitləşirsə, pultu basırsınız, aşağı düşür virus. İş yox. Cəmaatı evdən çölə çıxmağa qoymursunuz. Avtobuslar işləmir. Bu, belə zülüm verirsiniz millətəsiz. Zülüm. Millət zülm ərşə dirənib. Bəli. Bu tarixdə qalasıdır. Demişəm, yenə dirəm. Zülm rejimi kimi qalasıdır. Mən yenə qayıdım əvvəlki fikirlərimə. Bilirsiniz, bizim Bərdəni, Tərtəri, Gəncəni və digər yerləri də bərbat hala qoydu ermənilər. Dağıtdılar. Bizim də iqtidar nümayəndələri hakimiyyət dedi ki, ermənilər bizə 50 milyard deyə 5 milyard təzminat ödəməlidirlər. Bizim də millət o qədər sadəlövh millətdir ki, sevinirdi ki, bəli, ermənilər bizə 50 milyard təzminat verəsidirlər dağıtdıqları yerə görə. Əgər pulları yoxdursa, bizə Zəngəzurdan torpaq verəsidirlər. Nə boda insanı ələ salmaq olar, nə boda yalan demək olar. Hələ sən
Stepanakert'i al, otur, sonra danış. Təzminat alacağım ermənilərdən və yaxud da torpaq versinlər bizə. Bu yalanları kimə deyirsiniz? Uşaq başı, öz, ola bilsin ki, yalan deyib özü yalanınızı inanırsınız. Bu təhlükəlidir, amma belə şey ola bilməzək. Dünyasında ola bilməz. Dünyasında. Əksinə, sənin torpağından biraz da alarlar ruslar. Deyir ki, Ermənistan bizə verməlidir 50 milyard və yaxud da ki, torpaq vermiş, pullar yoxsa. Zəngəzurdan torpaq verirlər bizə. Belə yalanları siz 28 ildə bizə deyirsiniz. Bu bir yenə qalsın. İkincisi, məndə olan məlumata görə Bakının bəzi hissələrində işıq və qaz məhdudlaşıb. Çünki bu, deməli, Dağlıq Qarabağa verilir. Deməli, onun cəriməsini də mən ödəyirəm. Deməli, mənim işığımdan kəs, mənim qazımdan kəs, ver Dağlıq Qarabağa ki, ermənilər biraz da bizi söylesinlər. Hətta pulsuz veririk biz. Əgər pulla verirsə, onların sayqacıları yoxdur. Və pulu hara ödəyirlər bunlar? Ermənistana yoxsa bizə? Bu da iki. Üçüncü, hansı valyutunu ödəyirlər? Bu da üç. Sonra, bilirsiniz, yenə mən qayıdıram, lap əvvəlki fikirlərimi vaxtla dediyim, o mənim sözümü saldınız qəribçiliyə. Mən demişdim ki, biz qələbə qazanmamışıq, qalib gəlmişik. Qələbi ilə qalib sözünü başa düşməyən millət, qulaq asın da mən sizə deyim. Əgər mən tamamilə Dağlıq Qarabağdan da, Stepanakertdən də, Mardakertdən də, Martunidən də, hər yerdən əgər erməniləri qovmuş olsaydım, onda bu olardı qələbə. Mən sadəcə olaraq ərazimin böyük bir hissəsini işğaldan azad eləmişəm. İşğaldan azad eləmişəm, qələbə çalmamışam, qələbə qazanmamışam, qalib gəlmişəm, bunu qovmuşam. Məsələ bundadır ki, qələbə o zaman olar ki, mən gedib torpağımı alardım axıra qədər, Dağlıq Qarabağı, nə bilim Stepanakerti, nə bilim haranı və Rus qoşunları da buradan qovlayardım. Yaxşı, deyək Rus qoşunları sonra gəldi. Və Ermənistan ərazisinə girib bir qarış, bir santimetr torpaq alsaydım, bu sayılırdı mənim qələbəm. Mən hələ qələbə qazanmamışam. Mən qalib gəlmişəm, erməniləri, daha doğrusu, Aran Qarabağı azad eləmişəm. Aran Qarabağ məndədir. Şuşa mühasirədədir. Laçını və Kəlbəcəri Rusa vermişəm. Stepanakertdir, Martunidir, Mardakertdir, digər yerdə ermənidədir. Bu da mənim qalibiyyətim. Şəhid olmuş əskərlərimin ruhu pusat dolanır. Və bəlkə də deyirlər, məgər biz rus dilindən ötürü döyüşmüşdük. Nə isə, deyəcəklərim bu qədər.